Hər vaxtınız xeyir olsun. Bu metrodayıq. 17-ci dərs ilə burdan çəkmək istədik. Lesson 17. To take place. Baş vermək. To breathe. Nəfəs almaq. To attain. Nail olmaq. To fasten. Bərkitmək. Bərkidilmək. To imagine. Təsəvvür etmək. Fərz etmək. Zənn etmək. Support. Dəstəkləmək. Təmin etmək. Dəstək. Contribute. Töhfə vermək. İyan etmək. A contribution. Töhfə. A hump. Hörgüc, donqar. Yəni, dəvənin güvəninə deyirlər. A feather. Lələk. A beak. Dimdik. A worm. Soxulcan. A fortress. Müdafiə qalası. A fate. Bəxt, talə, müqəddərat. Environment. Mühit. Ətraf mühit. Curiosity, hər şeyi bilmə həvəsi. Curious, hər şeyi bilmək istəyən, hər şeylə maraqlanan, biz ona meraqlı deyirik. Rare, nadir, qeyradi, tapılmayan. Thin, arıq, nazik. Intelligent, ağıllı, dərrakəli. Main, əsas, başlıca. Terrible, dəhşətli, pis, qorxunc. Immense, iri, böyük, nəhəng. Almost, demək olar ki, az qala. In reality, əslində. Təşəkkür edirəm diqqətinizə görə.